Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailevi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü başladı. Argan Vita şampunları ən qiymətli bitki yağı olan natural argan yağı, provitamin B5 və bitki ekstraktlarından hazırlanaraq saç tökülmə əleyhinə, kəpəyə əleyhinə və uşaqlar üçün nəzərdə tutulmuşdu. Tərkibi A, E vitaminləri omega-6, omega-9-la zəngindir. Argan Vita şampunları saç köklərini qidalandırır və saç tökülmənin qarşısını alır. Kəpəyin əmələ gəlməsini önləyir, saçların tez-tez yağlanmasının qarşısını alır və qaşınmanı aradan qaldırır. Uşaq şampunları gözləri yandırmır, körpə dərisinə sakitləşdirici təsir göstərir, səpki və qaşınmanı azaldır. Qiymətləri çox münasibdir və gündəlik istifadə üçün ideal bir vasitədir. Argan Vita şampunları canlandırır saçları. Apteklərdən soruşun. Azərbaycanın Antaliyası, Nabranda yerləşən Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzi sizə inanılmaz təkliflər verir. Gündə 3 dəfə İsveç masasında qidalanma, 45 növ əyləncə və 2 hovuz kompleksindən ibarət konsert və diskotekaya giriş, həmçinin bir gecələmə daxil olmaqla cəmi 60 AZN. Həftə sonu isə bütün bunlar 70 AZN təşkil edəcək. Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzində hər yaş qrupları üçün hovuzlar, idman və oyun meydançaları da bir gecələməyə daxildir. Uzağa getməyə ehtiyac yoxdur. İstirahətinizi Atlanta itibar edin. Qərbi Azərbaycandan Azərbaycanların gizli deportasiyası 1953-88-ci illər. Biz niyə bu dövrü götürmüşük? Əslində, ötən verilişimizdə biz 48-53-cü il deportasiyasını müzakirə elədik. Və əlbəttə ki, biz bilirik ki, 88-ci ildə bu deportasiya, qovulma öz son tarixi mərhələsinə qədəm qoydu və Azərbaycansız Ermənistan layihəsi həyata keçdi. Amma 53-88-ci ildə gizli deportasiya gedirdi. Burada İstər ziyalıların, ictimai xadimlərin, mədəniyyət işçilərinin, fərqi yoxdur, ümumiyyətlə, oxumağı bacaran, istənilən adamın uzaqlaşdırılması, Ermənistandan qovulması üçün müxtəlif təxribatlar edilirdi. Bunun üçün cinayətlər də edilirdi. Bunun üçün çox ağır nəticə və fəsad verən başqa əməllər də edilirdi. Yəni, 53-88 heç də sakit bir dövr olmadı Qərbi Azərbaycanda yaşayan azərbaycanlılar üçün. Bugün bu məsələni istəyirəm müzakirə eləyək, qonaqları təqdim edeyim və başlayaq. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Azərbaycan Qaçqınlar Cəmiyyətinin sədri. Bəxşiş Ələmşahov, 1988-ci il Zəngəzur qaçqını, Qərbi Azərbaycan İcmasının İdarə Heyətinin üzvü. Mirfaiq Heydərli, Qərbi Azərbaycan İcmasının sədr müavini, riyaziyyat üzrə fəlsəfə doktoru. Nazim Mustafa, tarix üzrə fəlsəfə doktoru, Prezident Kitabxanasının şöbə müdürü. Mübariz Tağıyev, xalq artisti. Qabil Hüseynli, fəlsəfə elmləri doktoru, professor. Hamınız xoş gəlmişsiniz. Mən icazənizlə birinci Mübariz müəllimdən başlamaq istəyirəm və bunun da səbəbi var. Çünki azdan çoxdan mən bunun qisməndə görməsəm də eşitdiyim bir məsələ idi. Mübariz müəllimin sənəti, sənətkarlığı və İrəvandakı fəaliyyəti haqqında hər kəs bilir. Amma bezdirilib, uzaqlaşdırılan adamlardan biri oldu. Mübariz müəllim, yəni vətəndən uzaq düşmək bu aydındır. Bunlarla bərabər böyük bir zərbələr aldınız siz. Mən istəyərdim bir o dövrü əhatə eləyən, mənzərəni yaradan bir neçə fikrinizi sizdən eşitdim. Gördüyüm, eşitdiyim, bildiyim illər faktiki olaraq 60-cı, 70-ci, 80-ci bu illərdir. Ancaq ki, qohumlarımdan, yaxınlarımdan eşitdiklərim ki, Zəngibasar halında, tutaq ki, Şörlü kəndi var orada. Yəni, oradan xeyli insanlar, alisabatlı insanlara deportasiya edib, göndərib. Çarbaq deyilən bir yer vardı, İrəvana çox yaxın yer. Orada da xeyli ziyallar, elə 50-ci illərdə, 52-ci illərdə, 58-ci illərdə sürgün mü deyək, yəni elə bir şərait yaradılar, o üçün çıxardıblar oradan bir sözünü. İki məktəb var idi. Əzbəyov məktəbi, 7-lik məktəbi idi. Bir də Axundov adına 9 nömrəli məktəbi idi. Əvvəl 10 illik idi, sonra 11 illik oldu.
Əzbəyox məktəbi bağlandı. Deməli 65-66-cı illərdə. Səbəbi də o idi ki, hər sinifdə 5-6 nəfər var idi. O uşaqlar da yerləşdirdilər bizim məktəbə, Axundov adına məktəbə. O illərdə yadımdadır, İrəvanda ziyalılarımız bir qədər bilirsiniz, yığışdılar. Bu mənada söhbət getdi ki, görürsünüz, yəni bir maraqlıdır bir teatr səhnəsidir bu, roman yazılıb, nədir? Bu nədir belə, bilməyə-bilməyə bu uşaq, ailələr qoyur, gedir buradan, uzaqlaşır. Bunun qarşısını almaq lazımdır. Sovet Ermənistan qazetində bir məqalə çıxmışdı o illər. Böyük hayküyə səbəb oldu. O illərdə anam orada jurnalist idi o illərdə. Yəni, çox söhbətlər oldu ki, belə məqaləri niyə efirə buraxırıb? Yəni, bunu buraxılış lazım deyil eləmək. Kim kimi qovalayıb, kim kimi neyniyib. Yaşayın özünüz üçün. Nə biləm, ancaq ki, yaxşılarımızdan eşitdiklərimiz, bildiklərimiz və s. Həyat elə gətirdi ki, biraz mülayimləşdirmək istədilər həqiq hesabları. Müsabiqələrin birində faktiki olaraq birinci olmalıydım, birinci yeri eləmədilər, birinci yer olmadı. Ləğv elədilər birinci yeri. Birinci yer yox idi. Məni qəbul elədilər, deməli, estrada, dövlət estrada orkestrına, solist kimi. Yəni, bunu istəmirəm onunla bağlayan, tam başqa məsələlərdir. Ancaq fakt odur ki, həmin dövrdə Azərbaycanda artıq 6-7 xalq artistləri var idi. Ermənilərdən? Bəli, ermənilərdən. Özü də narazı-narazı hələ nə bilim nələrdən söhbətlər gedir. Mənim orkestrda olduğum o dövrdə çox-çox xoşa gəlməyən məsələlər oldu. Ancaq gənclik illərim idi. Belə də bir təhər bunu şeylədi ki, belə olmalıdır da yəqin ki. Ta ayrı jürnə ola bilər. Konsertlərdən çıxartmaq. Konsert gedir, qohum məqrəbə oturubdur, gözləyirlər ki, mübariz də oxuyacaq, mübariz yoxdur konsertdə. Və yada düşürdü ki, həmin o Soğumon Seyranov idi, nə bilim, Bədəlov idi, kim idi, bunlar burada aşı bir hörmət deyirdilər ki, burada bunlar haqqında mahnılar yazırdıq, qardaş olub, Hayastan, Azərbaycan və s. Biz həmişə sülhsevər xalq olmuşuq. Həmişə istəmişik nəyəsə, ancaq ki, bir erməni qardaş olub Hayastan Azərbaycan yazıq, belə bir mahnı var bə. Biz, mən istəmirəm, deyəm ki, bu niyə yazılıb, niyə yazılmıq və s. Bizim xalqımızın daxilindən gəlir. Biz, yəni, sülh sevər insanı, istəyirik, sakitliyə olsun, normal yaşayaq, nə bir nəyə. Bugünkü günü gəlirsən ona ki, bu millət başa düşən deyil. Bu, ömründə başa düşən deyil o. Nə qədər də biz istəsək ki, nə bilim, bir imkan yaradaq ki, qardaşlıq şəraitində yaşayaq, nə bilim, nə eləyək. Mümkün deyil, alınan deyil. O millət xəstədir. Bir məsələ qalır ki, bizim ziyalılarımız, bizim hərbi gücümüz gündən günə, bəli, yəni güclənməlidir. Ona qorxan yerdən çəkinirlər. Mübariz mən, biz yenə əlbəttə bu mövzuya qayıdacaq, çünki sizin uşaqlığınız, gəncliyiniz şəhərin mərkəzində keçib və o hadisələri gözünüzün önündə görmüşsünüz. Məkidlərin dağılmağını da görmüşəm mən gözümdən. Bir məkid də, axırıncı məkid, yəni məktəbin düz yanında. Bəli, 88-ci ildə o yandırıldı. Gedər çay deyilən o yerdə gətirilər, Andranikin heykəlini qoydular, ancaq yazmadılar. Kimdir, kimdir, ondan gibi yüzdür da belə. O da söz söhbət oyan buyan dedilər ki, o, bu elə bu, əsl yeri buradadır. Azərbaycanlılar olan məhəllədədir. Azərbaycanlıların sıx yaşayan o məhəlləsiydi o da. Hətta, Mübariz Məmində siz də yəqin ki, bilirsiniz, orada
müsəlmanların iki qəbir sandığı var idi. Əsas böyük qəbir. Onlardan biri dağıdıldı və orada əvvəlcə park salındı. Sonra Qribayedovun da heykəli qoyuldu. Bəli, məxsus Qribayedovun. Çünki ermənilərin ora köçürülməsinin əsas ideoloqu oydu. Hamısı düşünülmüş olunurdu və bu hissə isə yəni bizə təsir eləmək, bizi mənəvi cəhətdən sındırmağa yönəli addımlar idi. Mən Mirfaiq müəllimdən bir məsələni soruşmaq istəyirəm. Mirfaiq müəllim, xahiş edirəm mikrofonu götürün. Sizin yəni Zəngibasarda deyək, elə bütövlükdə Qərbi Azərbaycanda sizin ümumiyyətlə təmsil etdiyiniz, nümayəndəsi olduğunuz nəslin çox böyük hörməti var idi və sahib seçilən insanlardandır, böyük bir nəsildir. Və sizin özünüzün də şahid olduğunuz məsələlər var idi. Əslində, Zəngibasar hər zaman bir maarif mərkəzi olub, təhsil mərkəzi olub. Çünki Azərbaycanlıların kompakt yaşamasına bağlı orada Uluxanlı məktəbinin böyük tarixi var və s. Amma sizin gözünüzlə gördüyünüz, bax, açıq olmayan gizli deportasiya var idi. Nə idi o? Doğrudan da Zəngibasar mahalı İrəvan şəhəri ilə Türkiyənin arasında yerləşirdi. Demək olar ki, zamanında hərbi nöqtəyə nəzərdən olubsa strateji bir məntəqə sayılırdı. Elə İrəvanın özünün salınmasını da bura əlavə eləsək. Bu arada olan bir məkanda Azərbaycanlıların yaşaması təbii ki, 1828-ci qədər hələ ermənilər və bunları bura köçürən Rusiya tərəfindən məsələ aydın dişi qoyulmuşdu, bütövlükdə bir bufer zonası yaradılsın, bu bəlli idi. Amma Azərbaycanlıların orada yaşaması bu ermənilər üçün ciddi problem idi. Ona görə Azərbaycanlıların orada köçürülməsi baş verdi. Bu köçürülmələr, deportasiyalar, yəni mərhələlərdən olub, özü də müxtəlif metodikalardan olubdu. Yəni bir dəfə tutaq ki, 47-53-cü illərdə, 48-53-cü illərdə deportasiyası olub. Orada necə eləyibdilər? Zəngibasar mahalında fikir verin. Şahmatvari bir kənd saxlanılıb, biri köçürülüb ki, etnik təmizləmə adı verilməsin. Yəni, bunları ilə başa salıblar. Bir kənd özdə ən çox da baş verir Buharda, Türkiyənin sərhəddə, Araz boyu. Bir də, bəx, Mübariz mənimdə qeyd elədi, demək, İrəvanla sərhəd olan. Bilirsiniz, Zəngibasar mahalı İrəvana sərhəd bir mahalı idi. İrəvan şəhri ilə sərhəddə olan kəndlər hamısı boşaldılıb. Orada ermənilər yerləşdirilib. Ermənilər yerləşdirilməyən yerlərdə isə qoyurdular başlı-başına qalırdı, xarabalıqlara çevrilirdi. Çünki xaricdən heç də ermənilərin hamısı həvəsli deyildilər Sovet hökumətinə, Sovet dövlətinə köç eləsinlər. Bunları zorla gətirdilər. Bir də var gizli o dediyiniz deportasiya. Burada artıq ziyalıların köçü məsələsi var idi, gənclərin köçü məsələsi var idi. Nə edirdilər? Gənclər təbii ki, çıxıb öz dillərində ali təhsil almalıdırlar. İrəvanda bu şərait yoxdur. Çünki bilirsiniz ki, tək insanlarımız deportasiya eləmədilər ki, ali məktəblərimizi, orta ixtisas təhsil müəssisələrimizi, mədəniyyət mərkəzlərimizi hamısını başlarını götürüb çıxıbdılar, yəni çıxardıbdılar. Amma onlara aid olan nə varsa qalmışdı orada. İndi mən yeri gəlmişdən vaxt olsa ona da qeyd edirəm. Bütövlükdə bu insanlar tək özləri gəlməyib. Bunlara aid olan şəxsi əmlaşları, şəxsi nələrsə dağıdılmayıb. Həm də bunların birləşdiyi kolxozlar olub, safozlar olub, burada bunların əmlaşları olub. Yəni elə belə toplaşmamışdılar ki, o sahələr, o ərazilər Azərbaycanlıların idi. Kolxoz yaradılmışdı. Hər birimiz o kolxozda var idi. Bütün əmlaş mənimsənildi, yağmalandı. Yəni, biz ancaq danışında elə bilirik ki, tək özümüz çıxmışıq, bizə aid olan nələrsə qalıb orada. Bax, bu gənclərin məcburi çıxması orada ali təhsil müəssisələrinin olmaması ucbatından idi. Niyə? Çünki onlar da deportasiya olmuşdular. Onları da çıxışdırırdılar ki, gənclər buradan çıxsınlar. İndi növbəti mərhələ nə idi? Gənclərin geri qayıtması məsələsi. Mümkün deyil. Hansısa gəncin Ermənistana, Qərbi Azərbaycana qayıtması üçün onlarla yazışmalar getməli idi, onlarla qapılar döyülməli idi. Bunu da bir nəfərin hövsələsi çatırdı, iki nəfər çatırdı, artıq kütləvi burada qalma məsələsi baş verirdi. Bu da nə ilə nəticələnirdi? Ziyalılaşma. Ziyalılar artıq geri qayıda bilmirdilər. Əhali qalırdı başlı-başına. Ziyalılar, məmur olacaq şəxslər geri qayıda bilmir axı. Bu ikinci bir məsələ, yəni bu əlaqdan deyək, ya
mədəni deyək, dırnaqda adını qoyaq, bu deportasiya. Bəli, bəli. Beləliklə yavaş-yavaş əhalinin o üzdə olanı, qabaqda olanı, əhalini öz arxası apara bilən insanlar orada qala bilmirlər. Bunu o qədər təbii, belə deyək də, belə ustalıqla və üzr istəyirəm ifadəyə görə alçaqçasını elirdilər ki, bunlara deyək ki, etnik təmizləmə və s. kimad qoymasınlar. Hətta bəzən nə inədilər? O, demək, 53-cü ildən sonra siz baxsanız, indi tarixçilərimiz yazıblar. Mən bu günlərdə Əzmənin bir kitabı var, ikinci fəsil. Qərb Azərbaycan, Zəngi Basar, Gərdin Basar və s. Onu bir də vərəqlədim. Adam dəhşətə gəlir. Yəni, hansı yaramazlıqlarla əhalini köçürüblər, sonra pis qiymət verilməsin deyə nə eləyiblər? Güya ki, şərait yaratdıq, alınmırsa orada yaşamaq, qayıdıb gələ bilərsiniz. Artıq əhalinin 50% qırılmışdır. Yəni, bura gələn əhalimiz açıq deyək ki, elə bölgələrdə yerləşdirmişlər ki, bunların orada yaşadıqları mühitdən qəti uyğunluğu yox idi. Geri qayıdan 5-10 nəfər olurdu. Bunu tez nümayiş elətdirdilər ki, görürsünüz, biz nə qədər yəni, belə azad şərait yaradan xalqı filan oxudur, gəlirlər. Əgər alınmırsa orada qayıdıb gələ bilərlər. Bu da çox cüzi ailələr oldu, qayıdıb gəldilər. Qayıdıb gəlmələrində təşkilat peşman oldular. Çünki 88-ci ilə qədər bu deyilən forma başda davam eləmək. Bir məsələni xüsusi qeyd edeyim. Kimsə orada deyə bilər ki, orada ali təhsil ala bilərdilər. Yəni ermənicə. Yaxşı, ermənicə mən ali təhsil alıb kimə dərs deyəcəkdim? Azərbaycanlıya dərs deyə bilməyəcəkdim axı. Demək, mən gedib erməni məktəbində dərs deməliydim. Bu da digər tərəfdə mümkün deyildi. Mümkün deyildi, bəli. Və beləliklə, o deportasiyanın gizli forması, bəlkə də gizli yox, indi biz gizli deyirik. Açıq-aşkar forması gedirdi. Çox haqlısınız, hətta mən özümə görə deyirəm. Bəzi mən bayaq söylədi, İrəvanda o məktəb, mənim Axundov məktəbi idi və kimsə orada rus bölməsində oxumaq istəyirsə, konkret mənim başıma gəlmişdi, mən rus məktəbinə getmək istəyirəm, icazə vermirdilər. Onun icazəsini almaq üçün onda israfı mənimdə işə qarışmalı oldu. Səbəb nə gətirdi? Sizin öz dilinizdə məktəb var. Hətta istəmirlər ki, rus çoxsunlar ki, birdən oxuyar, burada mütəxəssis kimi qalar. Çünki o vaxt İrəvanda olan dövlət universitetlərinin əksəriyyətində rus bölmələri var idi. O şansı da bağlayırdılar. O şansı da yığışdırmaq istəyirlər ki, maksimum köçüb geçsinlər. Bu düşünülmüş və böyük bir addım idi, açıq deyək, amma biz bir qədər buna hazır deyildik. Bunu da etiraf edək. Azərbaycan həmin dövrdə daha çox şeylər edə bilərdimi? Yoxsa bunu millətçilik kimi başa düşəcəkdilər? Bax, məsələn, bu tərəfdə var. Bəxşiş müəllim, Zəngəzurda nə baş verdi? Biz əslində Zəngibasarla bağlı o 83-cü il hadisələrini də müzakirə edəcəyik. Zəngəzurda nə baş verdi? Azərbaycanların ən sıx yaşadığı böyük bir mahaldır Zəngəzur. Bəli, çox sağ olun. Deməli, Zəngəzur, Kafan, Görüz, Sisiyan, Meğri bizim əsasən əhatəmizdə olan həmin rayonlardandır. Mən Kafanda yaşayan idim. Yəni, burada bir şeyi unutmayaq ki, 1948-53-cü illərdə bunlar hətta Zəngəzurluları deportasiya eləyib kənarlaşdırmaq kütləvidən gedir söhbət, həyata keçirmək istəyiblər. Hətta mən o vaxt o yaşlı adamlardan söhbət elədim. Orada nə isə bir balaca, elə belə əhalinin qabağa düşən hissəsi ehtirazını bildirib. Biz getmək istəmirik, biz hardaysa. Və nədən olubsa, hansı tarixi səbəbdən, həm də bir şeyi mən qəbul edirəm ki, həmişə bu lənətə gəlmiş millət, elə bil bizim millətdən bir işçi qüvvə kimi istifadə edirdilər. Ona görə bizim rayonlar əsasən dağlıq rayonlardır. Ona görə də bunların, elə bil insanların bir növ özlərindən o qədər də uzaqlaşdırmaqda maraqlı deyirdilər. Özləri üçün bir ucuz işçi qüvvəsi də var da burada bunlar. Bax, sizin dediyiniz kimi Mir Faik müəllim də gözəl deyidi. Kafan rayonu müasir tipli bir şəhəridir. Gözəl bir şəhər salmışdılar. Amma gəlin, bu şəhərin institutunda filialı vardı, texnikumları da vardı, texniki peşə məktəbi, hətta mən orada 21 nömrəli texniki peşə məktəbində işləmişəm. Bunlar var. Amma bunların heç birində bir dənə texniki peşə məktəbində bir neçə ixtisas üzrə Azərbaycan filialları vardı, yəni qruplar vardı. Amma texnikumunda kimimiz əgər ermənicə bilənlər gedib oxusaydı, bayaq səsləndirildiyi kimi, onlar gedib digər yerlərdə Azərbaycanlıların içində o erməni dilində bunu deyə bilməyəcəkdilər. Bunlar o qədər ustalıqla bu işləri görürdülər. Məsələn, Kafan rayonunda bir dənə erməni məktəbindən
əlavə Azərbaycan məktəbi vardı. O məktəbdə, o xüsusi məktəbidir, inanın. Mən deyim ki, deməli, bu məktəbin ümumi görkəminə baxanda şəhərdəki məktəblərdən elə bilirdin ki, ilahi pərvərdigara, burada heç məktəb yoxdur. Bu məktəbə diqqət yetirilmirdi. İsa İbrahimov şəhər məktəbinin direktoru idi. Erməni dilində çox təmiz bilən bir adamdır. Abdullah İbrahimov onun qardaşıydı. Bizdə qafan qəzeti buraxılırdı. Balaca formatdayı. Elə bil ki, orada azərbaycanlılara bilgilər verirdilər. O məktəbin görkəmi içəri girirdin. Artıq orada döşəmələr dağılıb. Erməni məktəbinə girirsən, parkettə şəkil görünür. O qədər mədəni insanları qorxu yaradırdılar ki, insanlar özü-özünə çəkilib qaçmaqla məşğul olurdular. Min bərəkət, halal neymət. Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymət. Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edir. Formula və detoks çayları. Bioslim çayları təbiətdən evinizə gələrək daim sizin qayğınıza qalır. Bioslim formula arıqlama formulu. İstifadə zamanı yağların əriməsini sürətləndirir, aclıq hissiyatını azaldır. Digər çaylardan fərqli olaraq Bioslim formula çayları ilə siz daha asan arıqlayırsınız və verdiyiniz çəkini geri almırsınız. Bioslim formula ilə hər zaman ideal formada olun. Bioslim detoks çayları orqanizmi toksin şlaklardan təmizləyir. Damarları sklerozlaşmadan qoruyur, xolesterin səviyyəsini aşağı salır və qaraciyər piylənməsinin qarşısını alır. Bioslim detoks çayları ilə həyatını sağlam yaşa. Apteklərdən soruşun. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal neymət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir dadıdır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü. Min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. O aprelin 24-ün özlərinə bir soyqırım kimi qəbul edirdilər ki, bu müsəlmanlar, bax, mən özüm Qacaran mis malibinin kombinatında fəhlə işləmişim. Bizim, baxın, təhsil alırıq, iş yerimiz ancaq fəhləlikdir. Orada mənə erməni Markaryan Vaço, belə bir ermənidir bizim qrupun rəhbəri də, o həmin seyxin, o mənə belə deyir ki, sabahdan gəlmək işə, mən insan kimi sənə, sən yaxşı olansan, bütün işlərimə qulluq eləyirsən, yəni tapşırıqlarını icra eləməyi bacarırsan, gəlmə, burada nə isə bir şey ola bilər, bunlar mütləq o gün eləməlidirlər. Deməli, o gün sanki özləri üçün elə bil o qan çıxarmadan bir rahatlıq duyurdular. Bəli. Nə qədər azərbaycanlılarım indi eşidirlər, bax, kafanlılar əksəri eşidir, nə qədər azərbaycanlılarımızı necə məhv elədilər, qapılarına hətta yandırıcı atıb, orada bir səs-küy salıb, onu evindən didərgin salıb aparırdılar. Haqlısınız. Buna görə də bunlar gizli deportasiyanı o qədər doğu aparırdılar belə özləri görə-görə. Artıq biz istər-istəməz o ərazidən tərk olub çıxıb gəlmişik. Bəli, bu özdə mərkəzləşmiş şəkildə aparılırdı və erməni kilsəsi burada aparıcı rolu oynayırdı. Çünki məşhur onların moizələrində təbliğat işləri aparılırdı, moizələrdə bu fikirlər soyqırımdan tutmuş hər bir şeyə qədər. Siz indi soyqırım dediniz, İrəvan cəmatı bilir, Novruz bayramında da problemlər yaranırdı. Heç nə də olmasa mütləq dava salıb azərbaycanlıları döyməyə çalışırdılar, ya evlərinə daş atırdılar. Bu onların vərdişi idi, amma bu hər il, indi mübariz mənim deyiri sağalan döyürlər. Çünki onlar hər gün, hər həftə kilsəyə gedib bu, belə deyək də, instruktajı alırdılar ki, nələri eləmək olar. Mən istəyərdim, Nazım əmim, sizinlə bir söhbətləşək, mikrofonu götürün. Əslində, Ağbaba bölgəsində Azərbaycanların həmişə sıx yaşadığı ərazi olubdur və oranın da ziyalıları, belə deyək, hələ gənclərindən başlayıq da, o vaxt gənc idilər, bugün indi burada çalışan ziyalıların böyük əksəriyyəti orada özünə yer tapa bilmirdi. Buyurun. Deməli, dediyiniz kimi Amasya rayonu, yəni keçmiş Ağbaba mahalı
indiki Ermənistan ərazisindən Türkiyə və Gürcistanın sərhəddində bir belə deyək, tampon bölgə idi və bunların girişi çıxışı yalnız Gümrü, indi Gümrü adlanan Yenidakan üzərindən biz İrəvan üzərindən yaxud da ki o Kiravakan deyirdilər, oradan Qazaq üzərindən Azərbaycana gəlib gedə bilər. Yəni ən ucqar rayon idi. Girişi çıxışı da bunların çox belə təhlükəli yollardan keçirdi. Yəni hər dəfə ora gedib gələnlər gözün qarşısını alırdılar ki, yollarda kimsə buna sataşacaq, kimsə buna nə bilim təhqir eləyəcək, ən azından bu hadisələr baş verəcək. Ancaq Amasya rayonunda mən orada əvvəlcə komsomoldur, rayon komsomol komitəsində, sonra rayon partiya komitəsində işlədim. Deməli, orada belə bir şey var idi Sovet dövründə. Nomenklatur kadr deyirlər. Hansılar ki, onlar gəldilər rayon partiya komitəsinin bürosunda təsdiqə. Təxminən Amasya rayonunda 900-ə yaxın ştat vahidi var idi ki, bu məktəb direktorları, dərslə müdürləri, məktəb klub müdürləri və s. kolxozdan filan, nə qədər hansılar ki, gəlməlidir rayon bürosundan keçir, təxminən 900-ə yaxın bir adam vardı ki, bizim əlimizin altında o siyahı var idi. Və bu 900-ə yaxın nomenklatur kadrlarının içərisində Amasya rayonunda əhalinin 85% Azərbaycanlı olduğu halda, 15% cəmsi erməni idi, tərsinə idi. Nomenklatur kadrı rayon səviyyəsində nomenklatur kadrlarının 85% erməni idi, 15% Azərbaycanlı. Yəni bunu elə eləyirdilər ki, Azərbaycanlılar o rayon səviyyəsində hər hansı bir vəzifəyə gəlirdilərsə, müəyyən şərait yaradırdılar. Bir müddət buna imkan verirdilər ki, xüsusən bu istehsalat sahəsində, xüsusən bu tutaq ki, kənd təsərrüfatı sahəsində falan da imkan verirdilər ki, müəyyən mərhələyə qədər inkişaf eləsin, şərait yaradırdılar. Amma sonra bunun başını elə oynatırdılar ki, onu istintaka, müxtəlif yollar istintaka cəlb edirdilər və o adam məcbur olurdu ki, ya tutulmaq həbsə getməlidir, ya bir təhər vəziyyətdən çıxıb ailəsini götürüb rayona uzaqlaşmalıydı. Məsələn, başqa bir fakt deyim. Bizim rayon, dedim, sərhəd bölgəsiydi. Gənclər gəlirdilər. Bizim rayonda demək olar ki, 6 ay qış olurdu təxminən. Bəli, sərt idi. Sərt qış olurdu. Bizim də cəmaatın işi peşəsi oxumaq idi. Yəni, ali təhsil alanlar, ümumiyyətlə, ziyalı təbəqəsi bizdən çox çıxırdı, başqa rayonlar isə bəlkə də. Ancaq bunlar gəlirdilər Bakıya, tutaq ki, təhsil alırdılar, qayıdırdılar. Qayıdanda o gəncləri rayona təzədən qeydiyyata almırdılar. Nəyə görə? Deyirdilər ki, bura sərhəd rayonudur. Siz bura gəlmək, mən şəxsən mənim öz başıma gəlib. Universiteti bitirib qayıtmışam kəndə, təyinatla özdə getmişəm burada tələbnamə ilə, getmişəm rayona, təyinatla getmişəm. Mən rayon partiya komitəsinin atamla barabar getdi ki, mən qeydiyyata alsınlar. Dedilər ki, bu sənin qeydiyyata almırıq. Niyə? Dedi ki, sən gərək bura sərhəd bölgəsidir. Bura qeydiyyata düşməsi təzədən qayıtmasın Bakıya. Bakıdan sənə oradan qeydiyyatdan çıxanda orada sənə qeyd eləməlidir ki, bu gedir sərhəd bölgəsinə. Atam dalaşdı onlarla, dedi ki, bu uşaq bu kənddə doğulub, böyüyüb, gedib təhsil alıb, qeyd almadılar. Biz təzədən qohumlarımız vasitəsilə o arayışı Bakıdan alıb, oraya təqdim edən olsa, bizi təzədən oradan qeydiyyata götürdülər. Yəni, bunları hər cür belə deyək də, təzyiqlərlə, müxtəlif yollarla şərait yaradırdılar ki, Azərbaycanlılar oranı xüsusən də ziyalı təbəqəsi. Çünki 1848-50-sünün deportasiyasından sonra nə oldu? İrəvan pedagoji məktəbini Xanlar rayonuna köçürdülər. Pedagojistin filiallarını köçürdülər, Bakıdakı pedagojistin müvafiq fakültələrini köçürdülər. Dram teatrı, hansı ki 1883-cü ildən orada dram teatrı fəaliyyət göstərmişdi Süleyman Ürün başçılığına. O dram teatrını 48-ci köçürdülər Basarkeçərə. Bəli, xalq teatrı statusu verdilər. Basarkeçər rayon mərkəzinə, hansı ki orada Azərbaycanlılar demək olar ki, yaşamırdılar. Yəni, faktik olaraq çıxın, gedin buradan. O dövrdə də xeyir Azərbaycandan o məşhur artistlər yetişmişdir. İrəvan teatrında Azərbaycan sirk xalq artistləri yetişmişdir oradan çıxanların içərisində. Və Basarkeçərə köçürdülər. Bir-iki il orada Basarkeçərdə bunların da gəh maaşlarını verdilər, gəh vermədilər. O teatrın əsas kollektivinin hissəsi məcbur oldular, gəldilər Azərbaycana. Sonra bunu nə edir? Gördülər Zəngibasara. Zəngibasarda bir klubda bunlara güya ki, yer verdilər. Xalq teatrı statusunda. Bəli. Və uzun müddət bunlar da yəni, fəaliyyət göstərə bilmədilər. Təzədən 1967-ci ildə təzədən İrəvan teatrı bərpa olundu və s. Yəni, bunlar, belə deyim də, müəyyən qədər imkan verirlər ki, orada qalxsınlar müəyyən səviyyə. Məsələn, 48-53-cü ildə Azərbaycan deportasiyasından sonra orada Ermənistan İstir Ali Sözünün sədr müavini vardı, Mirzə Bəşirov. Onu göndərdilər Bakıya, Ali Partiya Məktəbinə. Sonra Ermənistan Mərkəzi Komitəsinin Kənd Təsərrüfatı Şöbəsinin müdür müavini var idi, Səfər Almanmədov. Göndərdilər Bakıya. Ondan sonra Hüseyin Mamidov vardı, şöbə müdür müavinidir, göndərdilər Bakıya. Yəni, bunları Ali Partiya Məktəbinə göndərmək adıyla, bunlar deyirdilər, yəni bir dəfə indi bunlar qayıtmasınlar. Yəni, beləcə o qaymağını əvvəlcə
oradan qaymağını təmizlədilər ki, o 48-53-cü ildə köçürülməyən və yaxud da ki, köçürülməyəndən sonra geri qayıdan müəyyən hissə ki, vardır, onlar başsız qalsınlar. Hətta, məsələn, arxiv sənədlərində var. Məsələn, Zəngibasarın elə kənd olub ki, orada deməli, əhali müəyyən hissəsi qayıdıb, müəllimlər qayıtmayıb. O kənddə müəllim yoxdur. Dərs deməyə əhali var, ancaq müəllim yoxdur. Məcburu Azərbaycandan xahiş edirlər ki, buradan ora Azərbaycandan demək müəllim göndərsin. Mən istəyərdim, Əzməm, sizinlə söhbətləşək. Təbii ki, indi Vedibasar da böyük Azərbaycan tarixi olan bir mahaldır. Azərbaycanların sıx yaşadığı bir mahal olubdur. Oradakı prosesləri də deyəcəksiniz. Amma Nazim müəllimin dediyi məsələ mənim eşitdiklərimi deyirəm. Həbib Həsənov onun qardaşını əməliyyat etmək adı ilə öldürdülər xəstəxanada. Kör bağırsın, adam ölməzdi də, yəni belə. Qəşəm Aslanovla bağlı çox böyük bir təxribat hazırlanırdı. Son anda xilas oldu. Sonra Yunus Rızayev və sər, mən bu siyahını uzada bilərik. Yəni, həm istəyərdim, təbii ki, Vedibasarın da bir vəziyyətini siz deyəsiniz. Məhz bu mədəni dırnaq içində deyək də, deportasiya necə baş verdi və əlbəttə ki, o deyildiyi kimi tanınmış insanların, xadimlərinin köçürülməsinin əslində məqsədi nə idi? Deməli, Vedibasar mahalı tarixdən bilirik ki, 18-20-ci illərdə ermənilərə qarşı mübarizə mərkəzlərindən biri idi. Abbas Qulubəy Şadlinskinin başçılığı ilə çox böyük mübarizə yolu keçmişdi buradakı insanlarda. Ona görə də 1948-53-cü illərdə deportasiya məhz Vedibasar mahalından başladı. Yəni, o Kərbəlayı İsmailin, onun silahdaşlarının, Abbas Qulubəyin silahdaşlarının daha çox yaşadıqları, yəni o mübarizədə iştirak edən dağ kəndləri 38-ci ildən Qarabağlar rayonu kimi bir rayonda birləşmişdilər və 48-53-cü il deportasiyası Qarabağlar rayonunun bütövlükdə ləğv olunmasından əhalinin son nəfərinə qədər deportasiya olunmasından başladı. Yəni, bunlar buna xüsusi əhəmiyyət verirdilər və o rayon bütövlükdə ləğv olundu, təkrar Vediyə birləşdirildi. O vaxt o rayonun birinci katibi Talib Musayev idi, məşhur bizim tarix şəxsiyyətlərimizdən biri. Və rayon tamamilə ləğv olundu. Və 48-53-cü ildə eyni zamanda Vedibasarın Aran kətlərindən də, xüsusilə Araz qırağı kətlərindən də sıxışdırmalar davam elədi. Hətta mən deyim ki, 34-cü ildə Araz qırağındakı bir Alman mətkəndi vardı. Yəni, çoxlu mübarizədə iştirak edən kəndi. Bu kəndi o qədər sıxışdırıldı ki, bunlar məcbur oldular gecə ilə Araz çayını keçib Türkiyəyə keçsinlər. Çünki represiya, tutma, şərrəmə güclü şəkildə davam edirdi. Və 48-ci il deportasiyasından sonra da 88 ilə qədər burada deyildiyi kimi başqa rayonda gedən proseslər bizdə də davam edibdir. Ermənilər bütün vasitələrlə istifadə edib, bütün 20-ci əsr boyu Qərbi Azərbaycanın erməniləşdirilməsi siyasətini aparıblar. Ən müxtəlif metodlarla. Mən əlavə eləmək istəyirəm, bəli, doğrudan da belə idi. Əgər Bakıya oxumağa gəlirdinsə, sənin artıq geriyə qayıdışın çox çətin bir şey olurdu. Təsəvvür edeyim, mən də şahid olduğum hadisələrdən deyirəm. Hətta Azərbaycanda Maarif Nazirliyi burada al təhsili başa vuran insanlara təyinat vermirdi Ermənistana qayıtsan. Mütləq gedib Ermənistan Maarif Nazirliyi ilə bir tələbnamə gətirməliydin. Təbii ki, orada Erməniyə haq verməliydin, yol tapmalıydın, pul verməliydin. Bu da oradakı Azərbaycanlıları soymağın bir metoduydu. Və o tələbnaməni gətirəndən sonra artıq Azərbaycanda Maarif Nazirliyi qərar verə bilərdi. Səni göndərsin ya göndərməsin. Bu da ziyalısızlaşdırmanın bir yoluydu. Və yerli kadrlara da aydın məsələdir ki, vəzifə verilmirdi. Çox çətin idi. Mən öz kəndimizdən misal gətirə bilərəm. Bizim kəndimizdə 6 nəfərə qədər ali təhsili kənd təsərrüfatı mütəxəssisi olsa belə, ermənilərdən bir nəfər belə ali təhsili kənd təsərrüfatı mütəxəssisi olmasa da, yenə də hansısa kənar qonşu kətlərdən bir erməni tapardılar, gətirib kolxoza sədir qoyardılar. Və Nazim müəllim də burada deyildi. Halbuki bu kolxozların bütün əmlakı kolxozun üzvü olan kənd cəmaatının əmlakı ilə formalaşdırılmışdır. Mirfaq müəllim də bunu dedi. Və sonradan onların bir hissəsi safxoza, yəni dövlət artıq mülkiyyətinə keçiriləndə o əmlaklar
avtomatik olarak belə demək mümkünsə onların əlindən alınmış olurdu. Və sıxışdırmalar davam edirdi, iş verilmirdi. Mən bir fakt da demək istəyirəm öz kətlərimizin misalında. Orta məktəblərdə bizə erməni dili dərsi keçirilmirdi. Ola bilər hansısa rayonlarda keçirilirdi, amma VD-də orta məktəblərin heç birində erməni dili dərsi bizə tədris olunmurdu. Axanda keçirilmirdi. Niyə ki? Heç çünki erməni dilini bilməsin və çıxıb getsin. Və bu cürdə sıxışdırmalar nəticəsində davam edirdi. Elə məqsəd də oydu. Təbii ki, məqsəd də oydu, erməniləşdirmə siyasəti davam edirdi. İşləyə bilməz. Buyurun, davam edin. Biz hər dəfə deyirik, Ermənistanda aldadılmış, saxta tarixlə tərbiyə olunmuş Azərbaycana qarşı, Türk xalqına qarşı, müsəlman xalqına qarşı nifrətlə tərbiyə olunmuş bir nəsil yetişdirilirdi və bu nəsildə öz işini tədricən görürdü. Yəni ki, bu gün də biz görürük ki, burada Mübariz müəllim çox gözəl dedi ki, bu millət düzələn millət deyil. Çünki bu millət zombiləşdirilmiş, artıq nifrətlə tərbiyə olunmuş bir millətdir. Yəni, əslində qalanda o saxta tarix konsepsiyası ilə formalaşdırılmış bir millətdir və onları təzədən inandırmaq ki, siz bura gəlməzsiniz. Yəni, mən misal çəkə bilərəm, 1946-cı ildəki xaricdən ermənilər köçürülüb gətirildilər Ermənistan ərazisinə. Onlar çox yaxşı bilirlər, atalarından, babalarından da bilirlər ki, onlar gəlirdilər Azərbaycanlıların, həmin o gəlmə ermənilər damlarında, tövlələrində, onların qalırdılar ta ki, təzə bunlara evlər tikilənə qədər, onların çörəyini yeyirdilər, onlardan hörmət görürdülər. Amma o yeni nəsli elə tərbiyə edirdilər ki, həmin insanlara qarşı artıq düşmən kimi formalaşan bir nəsil yetişirdi. Qabil müəllim, biz əslində Qərbi Azərbaycanın istənilən mahalından, istənilən rayondan orada yaşamış insanlar bura dəvət eləsə eyni mətnini deyəcək. Gördünüz, eyni mətnidir. Eyni proses, yəni mərkəzləşmiş şəkildə bütün rayonlarda, bölgələrdə aparılır. Mənə məsələn, başqa tərəfi maraqlıdır. Baxın, Azərbaycan publisistikasına baxanda, tutaq ki, 20-ci əsrin əvvəlində Ömər Faiq Nemənzadənin məqaləsi var. Sonraki dövrlər, məşhur Ordubadinin qanlı illər əsəri. Bu yazılıb, bu tarixdə də var, ədəbiyyatda da var, Zəngəzur romanı var. Əslində, Qarlı Aşırımda da ötəri də olsa bunun üstünə qeyd olunur. Zəngəzur romanı, ümumiyyətlə Zəngəzurda baş vermiş hadisələr çılpaqlığı ilə az qala göstərilir. Bütün bunları biz bilirdikmi? Bilirdiksə, niyə dinmirdik? Niyə bir dəstək olunmurdu? Yəni, bu axı dövlət səviyyəsində aparılan böyük bir təxribat idi. Köçürülmə idi, mədəni köçürülmə. Bəs Azərbaycan tərəfində mane olan nə idi? Kim qoymurdu ki, misal üçün, müdafiə eləsin? Desək ki, Azərbaycan milli şüuru öz inkişafında lazım səviyyəyə qalxmışdı. Azərbaycanda, Azərbaycanlılar arasında milli özünü dərk, milli kimliyini anlamaq məsələsi lazım səviyyəyə qalxmışdı. Məncə, yanılarıq. O dövrdə belə bir istilah var idi. Lenin milli siyasətinin təntənəsi. Bu, bütün Azərbaycandan tutmuş, digər müttəfiq respublikalara qədər hər yerdə bunu şüarlar şəklində divarlara yapışdırırdılar. Lenin milli siyasəti, Leninin milli kadr siyasəti və s. Bax, ona uyğun olaraq, məsələn, mən o dövrdə Azərbaycanla Ermənistanı qarşılaşdırmaq məcburiyyətində qalıram. Məsələn, Lenin milli kadr siyasətinə uyğun olaraq hər ölkədə nə qədər milli azlıqların nümayəndələri yaşayırdılarsa, onların sayına uyğun surətdə də kadrlar aşağıdan yuxarı bütün nöqtələrdə yerləşdirilməli idi. Məsələn, mən aspiranturanı bitirdikdən sonra Azərbaycan Texniki Politexniki İnstitutuna təyinat aldım. Buyurub gəldim, gördüm ki, institutun partkomu, o zaman da partkom az qala rektordan sonra ikinci adam idi və elə hallar olurdu ki, rektoru da üstələyirdi. Zaven Qalstoviç adına bir ermənidir. Tarix dərsi deyirdi, amma bunu gətirib partkom qoymuşdular. Mən o zaman bura gələndən sonra dedim, bir araşdırma aparım, görüm. Bakı şəhərində, fabriklərdə, zavodlarda
Ümumiyyətlə, kadr heyəti içərisində ermənilər nə qədər təmsil olunubdur? Mən maşın qayırma zavodlarına diqqət yetirdim. Gözüm kəlləmə çıxdı. Bir neçə maşın qayırma zavodunun direktoru erməni idi. Bir neçə maşın qayırma zavodunda tutalım ki, sex rəisləri, hətta partkomun katibləri erməni idi. Yəni, belə faktları çox gətirmək olar. Min bərəkət, halal neymət, Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymət, Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözü reklamlardan sonra davam edir. Bioslim Prostan 40 çayları və Bioslim Sedaton çayları. Bioslim Sedaton çayları əsəblərinizi daim sakit saxlayır, sinir gərginliyi aradan qaldırır, sizi stres və depresiyadan qoruyur. Bioslim Sedaton çayları ilə sakit həyatın həzzini yaşa. Bioslim Prostan 40 çayları kişilərdə əmələ gələn gecə narahatlığını, tez-tez sidiyə çıxma problemini həll edir və həyat keyfiyyətini yaxşılaşdırır. 40 yaşdan böyük bütün kişilərə məsləhət görülür. Bioslim Prostan 40 çayları ilə cavanlığını qoru. Apteklərdən soruşun. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times indi təhsilin zamanıdır. Biz köçmüşük, gəlmişik Tərtər rayonuna. Tərtər rayonunda abad bir kənd inşa eləmişik. Bizim kənddə gözəl mədəniyyət evi var idi, gözəl klub var idi, gözəl bir neçə kitabxana var idi, orta məktəb var idi. Ondan sonrasına mədəniyyət evində dram dərnəkləri var idi. Ondan sonrasına hər gündə olmasa həftədə 3 dəfə daimi qurulur. Kino qurulusu var idi, o daimi kino qurulusu vasitəsilə kino filmlər nümayiş etdirilirdi. Amma mən gedirdim, tutarım ki, Qarayman kəndinə, basar keçərim. Mədəniyyət evi yox. Onun sonrasına kino haqqında danışmaq mümkün deyil. Onun sonrasına televiziya demək olar ki, yoxdur. Məsələn, bizdə artıq 64-cü ildən başlayaraq bütün kənd, bütün rayonlarda hamısında televiziya qurğuları vardı. Mən 68-ci ildə ora gedirdim. Kənd televiziya haqqında kəndin təsəvvürü yox idi. Çünki ötürücü qurğular qurmaq lazım idi. Bunlar sözün əsl mənasında Azərbaycanlılara qarşı mədəni soyqırma aparır. Azərbaycan xalqının şüurunun, mənəviyyatının gəlişməsi üçün lazım təsir edə biləcək rıçakların hamısını bağlayır və beləliklə həmçinin, gəlin belə deyək, bizim başlı, seçilmiş cəsur adamlara qarşı da soyqırım aparırlar. Bəli, haqlısınız. Qaşəm İsmailov da bu yolla rayondan uzaqlaşdırıldı. Yunus Rızayov da bu yolla həmin rayondan uzaqlaşdırıldı və Murad Aşırov və s. neçə-neçə adamlar. Amma düzdür, gəldilər bu Azərbaycan Respublikasında böyük vəzifələr tutdular, amma məsələ burasındadır ki... Ora başsız qaldı. Başsız qaldı. Bax, budur məsələ. Nifaq mənim, əslində Zəngibasarda nə baş vermişdi 83-cü ildə səhvələmsə? Mikrofonu götürərdiniz. 83-cü il aprel ayının 24-də Zəngibasar rayon mərkəzində, orada Azərbaycanlılar da yaşayırdı, bina evlərində, yəni hündür mərtəbəli evlərdə ermənilər əsasən yaşayırdı. Sonradan köçürmə ermənilər. Rayon mərkəzinin tərkibini dəyişmək üçün müvaddım atmışdır. Bu Azərbaycanlılardan birinin, mən yadımda belə qalıb, Sabir müəllim deyilən bir yoldaş aprel ayının 24-də oğluna toy eləyirdi. Orada da bu məhlə evlərində yaşayan Azərbaycanlılarla bərabər ermənilər də, qonşuluqda ermənilər də var idi. Belə danışırdılar ki,
Ermənin biri bu toyda iştirak edir. Digər erməni isə müşahidə görür ki, erməni Azərbaycan toyunda özdə aprel ayının 24-də iştirak edir. Bu toya dava salmışdılar. Azərbaycanlılar orada çox idilər və erməniləri kötəkləmişdilər. Və günah özlərində olmuşdu deyə onlar belə qorxaq yaramazlıqlar çoxdur. Gedib gecə ilə heyflərini Azərbaycan qəbristanlığından almışdılar. Orada da bir əskəri xidmətdə olarkən rəhmətə getmiş bir Azərbaycanlının qəbrini də sındırmışdılar. Bu da Azərbaycanlılar daha pis təsirləmişdi və bu çox belə dəhşətli bir vəziyyət yaranmışdı rayonda. Demək olar ki, o vaxt üçün bəlkə də əsəri miqyaslı bir milli problem idi, yaranmışdı. Mənim atam rayonda işləyirdi, təhsil şöbəsində işləyirdi. Seyidliyinə görə bayaq qeyd elədiyiz, həm də öz sahəsini bilən bir şəxs idi. Bir el axsaqqalı kimi buna müraciətlər elədilər ki, belə bir vəziyyət yaranıb. Bu məsələləri özsüb istəyir və mən də onda orta məktəbdə oxuyurdum. Evin axırıncı şahidim gəlirdi bir yerdə söhbət edirdi hamısını. Yəni o bölgədə nə baş verirsə mən hamısına xəbərim olurdu. Çünki evdə bölüşürdük. Dedi ki, belə bir məsələ yaranıbdı. Demək, toyda davadan yox, toydan sonraki davaları Azərbaycanlılar haradakı üstələyiblər. Oranı istəyirlər, istintaq eləsinlər. Yəni orada xeyli gənclərin həbsi məsələsi var. Xeyli bu məsələ sürdü. Bir neçə gün sağa, sola da Ermənistan rəhbərliyi səviyyəsində çalışdılar ki, bunu Azərbaycanlıların deyək ki, cinayəti kimi təqdim eləsinlər və s. Hətta bu məsələlərin araşdırılması üçün Moskvadan KGB-dən nümayəndələr gəlmişdi. Xatırlayam ki, atam danışırdı ki, məni dəvət elədilər İzrail Komitəsinin binasına, komitənin sədrinin otağına. Deyir, mən daxilində gördüm ki, Rus, yəni Rusa oxşar bir nəfər oturubdur. İzrail Komitəsinin sədridir, ikinci katibdir, bir də polis rəisi. Deyir, yer göstərdilər, oturdum. Deyir, dedi ki, bu yoldaş KGB polkovnik idi, gəlib bu hadisələri araşdırmaqla bağlı. Dedim, buyursun. Deyir, birinci sualı mənə oldu ki, yaxşı, sən bu bölgənin axsaqqallarından sən Svetoy adamda müqəddəs insan deyirlər sənə. Niyə bu Azərbaycanların qeyri-qanun hərəkətlərinin qarşısını almırsan? Deyir, dərhal tutdum ki, bu da siyasi cəhətdən, həm də çox milli adam idi, o dəqiqə tuturdu nə var, nə yox. Deyir, dərhal tutdum ki, burada artıq məsələ başqa cür qoyulub. Demək, qeyri-qanuni hərəkətlər. Bu deməkdir ki, Azərbaycanlara qarşı ciddi, xüsusən də gənclərə qarşı həbslər və s. həyata keçirilə bilər. Deyir, özdə bunun hörmətini o ermənilər də saxlayırdılar. Azərbaycanlığına görə yox, tutaq ki, mövqeyinə və savadına görə. Deyir, dərhal dedim ki, bildim və məsələ nə yerdədir və mən də bu işdən xəbərdaram və öz Azərbaycanlarımıza da yol göstərmirəm. Demək, mən də pislərin də hətta başındayam. Deyir, dedim ki, bu hadisəni törədənlər burada oturub. Və bu daşınaqlardır. Özə bu atamın ən xoşu gəlməyən ermənilərə dediyi söz daşınaq köpəyoğlu sözüydü. Bir şey olan kimi deyirdi ki, daşınaq köpəyoğlu. Deyir ki, daşınaq partiyasının nə olduğunu mən orada uşaq olanda belə bu şeylərlə işitmişdim. Deyirdim ki, burada oturanlardır. Özə indi Zəngibasar cəmaatı bilir, bu belə tərifli söz kimi çıxmasın, bilirlər ki, o deyən adam idi. Çünki onun üstündə orada birinci katif var idi, Jenya Setraqovun adı deyəsən, onun bacısı da Dəmirçiyan köməkçisi idi. Ona görə bu qadın rayonda at oynadırdı. Və o qadına yerini göstərdiyinə görə, atam büronun üzvüydü, yerini göstərdiyinə görə 3 ay işçi saxlamışdılar. Hətta heç kəs inanmırdı ki, nətə, Mirabas mənim işini saxlama olar, yəni buna da kimsə söz deyə bilər, işdən azad edə bilər, belə çox riskli adam tanıyırdılar. 3 ay işsiz qaldığı halda gedib-gəlib qol çəkdi, buna deyə bilmirlər ki, ora qol çəkmə. Və Moskva və s. yazılardan, pozlardan sonra Dəmirçiyan özü, yəni bunu danışmışlar, köməkçisində demişdi ki, vaziyyə dənə, yəni bezdik də, tutarsınlar bu məsələləri. Ondan sonra atamı rəsmi şəkildə dəvət elədilər, əmr vermişlər, o əmri özləri pozdular və başladı işə. Yəni, demək istəyirəm, yəni, bu adamların hər üzünü bildiyinə görə orada birbaşa demişdi, bu daşınaqlar bunu edir.
Ve onda deyir İcra Komitəsinin sədri deyir dedi ki biz sizə hörmətlə yanaşırıq yoldaş Heydərov. Bizi siz görnədə ittiham edirsiniz. Demək o işləri biz təşkiləmişik. Dedim ki bəli o siz təşkiləyirsiniz. Dedim ki bu polis rəisindən soruşun görün. O toya dava qatan erməni saxlanıbdı mı? Yəni birinci oradan başlayıb. Deyir bunlar ortadan başlamaq istəyir. Ortadan başlamaq lazım deyil. Oradan başlamaq lazımdır. Səbəb oradadır. Bu məsələ böyüdü. O polkovnik də atan dediyinə görə danışıqdan deyir istədim ki bu satılıbdır artıq. Yəni satılmış bir adamdır. Sualın qoruşundan. Deyir ona görə biz sərhəd kəndlərinin demək ziyalıları ilə belə bir iş işləmişdik. Əgər həbslər olsa, kütləvi həbslər olsa biz cəmaatı tökürük sərhəddə. Türkiyənin sərhəddinə sərhədi dağıtsınlar ki Moskva o sərhədçilərin zastavanın deyək ki xəbərdarlığı ilə tökülüşsün məsələn reaksiya versin. Reaksiya versinlər. Demək düzdür, digər şəhərlər də kömək eləyirdilər. Hətta gənclər mən bir yazımda yazmışam, armaturlarla filanla gedirlər rayon mərkəzinə o kəndə qəsəbiyə dəstək üçün. Bu şeylər çox belə dəhşətli bir vəziyyətdir. İndi mən belə danışıram. Yəni hər bir evdə gecələr xof var idi. Bəli. Kimləri saparacaqlar, kimləri səcəb tuta bilərlər. Cəmaat hamısı bir-birinə əlaqədə idi. Ki birdən bir şey olsa hamı tökülüşsün və s. Bu prosesdə Zəngibasarların mövqeyi, yəni bir-birinə bərk sarılmağı bu Zəngibasar olaylarında insanlarımızın məğlubiyyəti ilə qurtarmadı. Yoxsa başqa bir söhbət ola bilməzdi. Ermənilərin əl qoyduğu məsələdə bilirsiniz ki, başqa söhbət yox idi. Orada başlar kəsilmədi. Təəssüf ki, elə idi. Qəddar idilər. Demək, təsəvvür edin ki, aşağı kəndlərin, biz aşağı kəndlər deyirdik, sərhədlə o yaxında olan. Bəziləri köçülmüşdü, bəziləri qalırdı. O kəndlərin ziyalıları ilə azərbaycanlıları tökdülər sərhədə. Həbslərin qarşısını almaq üçün. Onda da hansı taktikanı belə demək mümkündürsə bunlar işlədilər. Atam gibi belə fikirləşirdi ki, yaşlı adamlar oraya gitsə yaxşıdır. Yəni gənclərin orada işi olmasın. Danışırdı ki, deyir biz müşahidə edirdik. İtləri sərhədçilərin itlərini deyir qısqırdırdılar Azərbaycanın üstünə. İtlərlə deyir vuruşa-vuruşa sərhədli sökürdülər və düz ara çayına qədər sərhədin bir hissəsini cama söhmüşdü. Təsəvvür edirsiniz bu nə deməkdir? 83-cü ildə. Biz indi 88-89-da sərhəd sökülməsini çox doğru deyirik. Müxtəlif qiymətlər verənlər var, amma biz qəhrəmanlıq kimi onu qeyd edirik. Bəli, bəli, amma 83-cü ildə qeyd edirik. Amma bu 83-cü ildə SSR-nin ən güclü bir vaxtında bunu eləmək. Belə bir məsələ deyildi. Nəsə demək istəyirsiniz mikrofona? Bu məsələ ilə bağlı mən deyim. Deməli, mən həmin illərdə, 1983-cü ildə Amasya rayon Komsomol Komitəsinin ikinci katibi idim. Bir gün səhər işə gələndə gördüm ki, adətən bizim deməli, rayon mərkəzində, polis bölməsində, polis şöbəsində bir 20-dən artıq azərbaycanlı polislər var idi, sıravi polislər var idi. Hətta mühafizə polisinin rəisi azərbaycanlı idi. O polislər heç biri gözümə dəymədi. Və sonra mən maraqlandım, dedilər ki, bəs belə gecə ilə, o Zəngibasarda baş verən hadisə gecəsi, gecə ilə bizim Amasya rayonunda nə qədər azərbaycanlı polis vardı, zabit vardı, hamısını aparıblar Zəngibasara. Neçə gün onlar orada qalmışdılar ki, o hadisələri ki, o deməli, yaxsızdırılmasına iştirak eləmişlər. Və bundan sonra 1983-cü ildə Sovet Xalq Komünist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun qərarı vardı. Ermənistanda ideoloji siyasi tədbirlər haqqında. Və orada da deməli, üstü örtülü şəkildə olsa da həmin hadisələr orada qərarda öz əksini tapmışdı ki, Ermənistanda milliyyətçilik kadrlara qarşı və yerli kadrların, milli azlıqlara mənsub kadrların yerləşdirilməməsi ilə bağlı Mərkəzi Komitənin plenumunun qərarı vardı, büronun qərarı vardı və o qərar Ermənistanda müzakirə olundu. Və ondan sonra rayon partiya komitələrində tək-tək azərbaycanlıları başladılar yerləşdirməyə. Və bir neçə ilə Vedibasarda da İsmail oradan yerləşmişdir. Bəli, bəli. Amma bir məsələni də mən deyim, biz Zəngibasardan danışırıqsa, elə o təxribatın mı deyək, deportasiyanın tərkib hissəsi olan Məhərrəm Bayramova qarşı adılmış addımı da
unutmamalıyıq. Çünki düzdür, rəsmi belə yazıldı ki, intihar eləyib, amma hər kəs İrəvanda da bilirdi ki, o intihar hadisəsi deyildi. Mərim Bayramov sahib seçilən ziyalılardan idi. Bax, belə-belə, bir-bir, onlar ağıllı şəkildə, məntiqli şəkildə bunu elədilər. Mübariz müəllim, biz əslində bugün böyük qələbədən sonra, böyük zəfərdən sonra İrəvan, Zəngəzur, ümumiyyətlə bizim Qərbi Azərbaycan haqqında daha ürəkli danışırıq. Çünki hədəf də elə odur. Biz o torpaqlara qayıdacağıq. Biz bu torpaqlara qayıdandan sonra hansı səhvləri eləməyək ki, növbəti dəfə bax, bu cür erməni xislətinin, erməni siyasətinin qurbanı olmayaq. Nələri bax, böyük bir dərs eləyib qulağımızdan sırıq eləməliyik. Yəni ki, bugünlə kifayət qədər biz bu barədə danışdıq ki, vaxtı ilə nə səhvləri biz buraxmışıq. Bilirsiniz, mən siyasətçi deyiləm, yəni sənət adamı kimi bir fikirləşirəm ki, nə də olur olsun, xalqımın yüksək bir pillədə olduğunu onu qoruyub saxlamaq lazımdır. Kiminsə qarşısında əskilmək, istəyir olsun erməni, istəyir olsun kim nə bilim nə. Bugünkü Azərbaycan, dünənki Azərbaycan deyil. Bəli. Bu 44 günlük marafon çox şeylərin açıldı. İndi ərdə bir şəbəkələrdə söhbətlər gedir. Bunların o biliciləri yanı danışırlar da, nağıllar danışırlar və bizim əhali də hərdən bir buna cavab olaraq belə hirsli işdir, səhv. Əksinə, gülmək lazımdır. Məncə də. Gülmək lazımdır buna. Onu hirslənmək, nəyəsə, nə bilim, neynəmək, söhmək, nə bilim, neynəmək. Bunu eləmək lazım deyil. Bunun cavabı gülməkdir, ayrı bir şey deyil. Özünüz görürsünüz ki, cəfəngiyyatdan başqa bir şey deyil. Ağzına nə gəlir danışır bu. Və bunu qəbul eləmək olduğu kimi. Haqlısınız, daha ayıq-sayıq olmalıyıq. Bilirsən, şimələm, mən bir məsələ 24 apreldən söhbət getdi. Ancaq bəlkə çoxları da bilmirlər ki, həmin o dedikləri qırğına quraşdırılan o abidədir, nə bilim nədirsə, Azərbaycanlıların dəlmə bağları üzərində yerləşdirilibdir. İrəvanın ən sahib seçilən insanların yaşadığı ərazidir. Özdə bar verən ağaçları kökündən kəsib, onun üzərində bunlar abidə düzəltdilər onlar. Və digər tərəfdən də onların dediyi o stadion tikildi ki, İrəvana olan o giriş məsələsi var, Babidamos deyirlər bunlar. Yəni, o məsələni ortalıqdan çıxarsınlar. Elə Zəngi çayının üzərindən salınmış körpüydü. Bunlar hamısı bizim, yəni o vaxtlarda dinmədik, demədik və s. heç bir şey olmadı. Kim dedi ki, bu dəlmə bağları Azərbaycanlıların olub? Hamısının əlində viksillər var. Müəyyən torpaq sahələrinin viksilləri var əlində. Yəni, bunlar aparın, atın, lazımdır bir şey deyil. Bu, bizim Azərbaycanlıların bağlarıydı. Büyünə kim də yəqin deyilər dəlmə bağları? Bəli, o tarixi addır və... Mən uşaqlıq olsa da, mürəyyəm ola bilər, mənim gözümdə o vaxt şaftalı, bu boyda şaftalı ola bilər. Ağadın üstündə, amma dəhşət idi burası. O, bar verən ağaçları kökündən kəsib turladılar yerə ki, nədir ki, bu dəlmə sözləri içsin, aradan çəkilsin. Elə Zəngi çayının ətrafında da Azərbaycanlıların, imkanlı Azərbaycanlıların evləri var idi. Çay güyət daşacaq adı altında onları oradan uzaqlaşdırmaq üçün söhdülər, dağıtdılar. Hələ 60-cı illərdə bütün bunları eləyirdilər. Elə Pənah xanın evini 60-cı ildə söhdülər də səhvimiz əzmələm. İndi baxın, bugünkü verilişimizin məqsədi nədir? Biz heç nəyi unutmamalıyıq. Mübariz mənim dedi, biz heç vaxt erməni ilə dost ola bilməyəcəyik. Biz qonşu olacaq, amma dost ola bilməyəcəyik. Və bunları, bu tarixi yaddaşımızı, qan yaddaşımızı daha dəmirlə möhkəmləndirməliyik və siz keçən dəfə də dediniz, mən istəyirəm bu fikri təkrarlayasınız ki, bugün erməni təcavüzünü ifşa eləyəcək böyük bir mərkəzin yaranmasına ehtiyac var. Çünki bax, bu insanlar canlı şahidlərdir. Buna beynəlxalq aləm nə deyəcək? Canlı şahidin dediyi sözə nə deyəcək? Bunlar tarixdən danışmırlar, stat gətimlər, öz həyatından danışırlar. O sözümüzə qüvvət olaraq mən ora qayıtmaq istəyirəm ki, bundan sonra biz nə eləməliyik? Birinci növbədə biz başımıza gətirilən bu 200 il ərzində gətirilən, ayrı-ayrı dövrlərdə gətirilən faciələri unutmamalıyıq. Erməninin ən qorxduğu məsələ budur. Nəyə görə? Çünki 1905-ci il qırğınını Çar Rusiyasının boynuna atdılar, atan kazaklardı. 1918-20-ci il soyqırımından sonra bir Sovet hökuməti yarandı, Sovet milli siyasəti gəldi ortaya.
Onu bizə unutturdular. Bunun dalıca o biri faciələr gəldi. 48-53-də Stalin repressiyası aldı, pərdələdilər. 1988-91-ci ildə Qərbi Azərbaycandan soydaşlarımızın qovulması, bunun ardınca Qarabağdan bizim 1 milyona yaxın soydaşımızın qovulması nəticəsində xeyli dərəcədə arxa plana keçirilməsi. Yəni biz hər dəfə bu faciələri bizə unutturduqca ermənilərin ayağı yer alır. Və yeni faciələri artıq təkan verirlər. Və ermənilərin ən qorxduğu şey bizim bu faciələri unutmamağımızdır. Fikir versiniz, axır vaxtlar erməni mətbuatında, erməni ictimai fikrində ən çox narahatçılıq nədən irəli gəlir? Dövlət başçımızın hər dəfə təkrar eləməyi ki, biz bu faciələri unutmamalıyıq. Bəli. Bu 26 iyundakı ordu nümayəndələrlə görüşdə də cənab prezident bunu xüsusilə vurğuladı ki, biz Xocalı faciəsini unutmamalıyıq. Bəli. Biz bu kəndlərimizin dağıdılmasını, xalqımıza qarşı törədilən faciələri unutmamalıyıq. Bəli. Hər dəfə bu cür mesajlar veriləndə Ermənistanda bir vahimə yaranır. Erməni ictimaiyyətində bir vahimə yaranır. Çünki biz bu faciələri unutmasaq, artıq ermənilərin xalqımıza qarşı bundan sonra hər hansı bir faciələri törətmə şansı qalmayacaqdır. Haqlısınız. Və bu günə qədər bu faciələri ona görə bizim başımıza gətiriblər ki, demirəm ermənilər bunu bizə unutdurub, onların havadarların dəstəyi ilə çalışıblar. Əlbəttə. Bunu bizə unutdursunlar. Və indi də ermənilər elə güman eləyirdi ki, bəli, yenə də hansısa beynəlxalq qüvvələrin vasitəsi ilə bunu bizə unutduracaqlar. Biz Şuşanı unudacaq, yenidən bu boyda faciələr törədəndən sonra, bu boyda rayonlarımızı yer üzündən siləndən sonra yenə qayıdıb Azərbaycanda rahatca birgə yaşayışı təmin olunacaqlar bunlar üçün. Amma ermənilər bilməlidir ki, bu 30 ildə törətdikləri faciələri, hələ ondan qabaq da törətdikləri faciələrin haqq hesabını verməyin zamanı gələcəkdir. Bugün biz görürük, Azərbaycan məhkəmələri qarşısında o cinayət törədənlər dayanır. Və cəzalarını alırlar, alacaqlar da. Sabah Köçəriyan da bunun cəzasını alacaq, Sarkisyan da alacaq, Hayrikiyan da alacaq, Ohaniyan da alacaq. Yəni artıq Azərbaycan bunu keçməyəcəkdir və bunun dövlət başçısı səviyyəsində deyilməyi bütün ermənidə, yəni dünya ermənilərində də, erməni ictimai fikrində də bir vahimə yaradır. Əslində bizim böyük qayıdışımız ilk olaraq təfəkkürümüzdə, İçimizdə olmalıdır. Biz içimizdə əslində öz vətənimizin, Qərbi Azərbaycanın hər bölgəsinin, hər kəndinin tarixini yaşamalıyıq, yaşatmalıyıq və bunu təbliğ eləməliyik. Bu bizim böyük bir yaddaşımızdır. O mənada Qərbi Azərbaycanla bağlı bu insanlar, şahidlər, oranın sakinləri buradadırlar və onların deyəcəyi çox şeylər var. Bütün bunların mərkəzləşdirilmiş şəkildə bir mərkəzin yaradılmasına çox böyük ehtiyac var. Həm də həqiqətən daxilən biz qayıtmalıyıq. Daxilən qayıtsaq, bizim fiziki qayıtmamız artıq çox qısa zaman məsələsi olacaq. Biz bunu da bacaracağıq. Biz öz tarixi torpaqlarımızı bərpa eləyəcəyik. Görüşərik. Min bərəkət, halal neymət. Arqan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.